Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel murselin. Vel akibetu lil muttakin. Vel udvana ilala zalimin. Rabbi şrah li sadri ve yessir li emri. Vehlu lugdeten min lisani yefkahu kavli. Amma ba'd. İlk önce sizi salamlayıram. Assalamu aleykum ve rahmetullahi ve berekatuhu. Amma sonra bugünkü dersimiz inşallah Peygamber sallallahu aleyhi ve sellemi için mevlud keçirmek barədə olacaqdır. Bunun hökmü barədə, tarixi barədə və alimlerin bu barədə görüşlərini İnşallah bugün götürəcəyik. İlk öncə onu qeyd edim ki, şək yoxdur ki, uca Allah bizi çoxlu sayda nemətlər ilə nemətləndirilmişdir ki, əgər biz onları saymağa başlasaq, əsla sayıb qurtara bilmərik. Necə ki, Ən-Nəhl surəsi 18-ci ayədə uca Allah demişdir ki, Ve in ta'uddu ni'metallahi la tuhsuha innallaha la gafurun rahim. Eğer Allah'ın nimetlerini saysanız onun sonuna çatabilmezsiniz. Yani sayıp kurtarabilmezsiniz. Şüphesiz ki Allah günahları bağışlayan ve rahimlidir. Hemsinin bilinmesi gerekir ki Uca Allah'ın nimetlerindendir ki, İslam dinini kamil etmiştir ve bize verdiği nimetleri tamamlamıştır. Necə ki, El-Məidə suresi 3. ayədə Uca Allah demiştir ki, El-Yevmə əkməltu ləkum dinəkum və ətməmtu aleykum niməti və radiytu ləkum İsləmə dinə. Uca Allah demişdir ki, bugün dininizi sizin için kamil etdim, size olan nimetimi tamamladım ve bir din olarak sizin için İslam'ı beğenip seçtim. Görüldüğü kimi bu ayet açık aydın bir delildir ki, Uca Allah hele Peygamber sallallahu aleyhi ve sellem hayatta olduğu müddətdə artık dini tamamlamıştır, kamilleştirmiştir ve bu ümmete verdiği, gönderdiği nimeti de tamamlamıştır ve hemçinin İslam dinini onlar için, ümmet için seçmiştir. Ve hemçinin mühim meselelerden Yahudilerin bu ayəyə görə müsəlmanlara həsəd aparmasıdır. Nə cür nə ki, Əl-Buxari və Müslimin iki səhih kitabında Tariq İbni Şihabdan rəvayət edilmiş hədisdə deyilir ki, Ən Tariq İbni Şihab qalə, Cəə rəculun minəl yəhud ilə Umər, fəqalə ya əmir əl-müminin, Ayetun fi kitabikum teqra'unaha law aleyna nazalat ma'şaral yahud lattakhazna zalikal yawm idan qala umar ve ayu aya qala al yawm akmaltu lakum dinakum ve atmamtu aleykum ni'meti ve raditu lakum islam dina suratul maide ayetu salis fa qala umar inni La a'lamu al-yawma allazi nazalat fihi wal makana allazi nazalat fihi nazalat ala rasulillahi sallallahu aleyhi ve sellem bi Arafat fi yawm al-jum'a. Bu hadisi İmam el-Buhari sahih kitabında 45 sayılı rivayette 4407 sayılı rivayette 4606 sayılı rivayette
ve 7268 sayılı rivayətdə İmam Müslim Səhih kitabında 3017 sayılı rivayətdə İmam Ət-Tirmizi Sünən kitabında 3043 və 3044 sayılı hədisdə rivayət etmişlər. Şeyh Albani bu hədislərə səhih demişdir. Həmçinin İmam Ən-Nəsai Sünən kitabında 3002 sayılı və 5012 sayılı rivayətlərdə ki Şeyh Albani bunlara da səhih demişdir. Həmçinin İmam Ən-Nəsai Sünən-il-Kubra kitabında 3983 və 11072 sayılı rivayətlərdə İmam Əhməd Əl-Müsnəd kitabında 188 və 272 sayılı rivayətlərdə və başqaları bu hədisi rivayət etmişlər. Beləliklə, ayədən və bu hədisdən göründüyü kimi Uca Allah Peyğəmbər sallallahu əleyhi və səlləm həyətdə olduğu zaman artıq İslam dinini, bu dini kamil etmişdir və artıq ona hər hansı bir əlavə edilməsinə ehtiyac yoxdur. Amma Mövlud mərasiminin tarixdə ilk olaraq nə zaman keçirilməsinə gəlincə ümumiyyətlə bilinməsi gərəkir ki, bu əməl ilk, yəni üç nəsil ki, ən fəzilətli nəsil olaraq Peyğəmbər sallallahu aleyhi və səlləm tərəfindən vəsf edilmişdir. Yəni, sahabələr, tabiinlər və tabi-tabiinlərin dönəmində ümumiyyətlə belə bir əməl keçirilməmişdir və ümumiyyətlə belə bir əməl onların arasında tanınmamışdır ki, belə bir əməl mövcuddur və ya belə bir əməl vardır. Baxmayaraq ki, onlar Peyğəmbər sallallahu aleyhi ve səlləmi ən çox sevən nəsillər idi. Yəni, onlardan daha çox Peyğəmbər sallallahu aleyhi ve səlləmi sevənlər yox idi və onlar da həmçinin önəmli məsələlərdən, yəni Peyğəmbər sallallahu aleyhi ve səlləmin sünnətini ən çox insanlardan, nəsillərdən ən çox bilənlər onlar idi. Yəni, sahabələr, tabinlər və tabi-tabinlər. Və həmsinin Peyğəmbər sallallahu aleyhi və səlləmin şəriyyətinə tabi olmağa ən çox hirs göstərənlər də məhz bu üç nəsildə olanlardır. Və bu səbəbdən də Peyğəmbər sallallahu aleyhi və səlləm onları vəsf edərkən demişdir ki, xeyrun nəsi qarni, thumməl-ləzinə yəlunəhum. Yəni, insanların ən xeyirlisi mənim əsrimdə yaşayanlardır, sonra onları görənlər və sonra onları görənlər. Bu da onu ifadə edir ki, bu ümmətdən, yəni Peyğəmbər sallallahu səlləmin zamanında və ondan sonra olan nəsillərdən ən fəzilətlisi bu üç nəsildir. Lakin bu əməl, yəni Mövlud mərasiminin keçirilməsi bu üç nəslin dönəmində tanınmamışdır, bilinməmişdir və əməl edilməmişdir. Ümumiyyətlə, Mövlud keçirmə mərasimini ilk dəfə tarixdə Ubeydilər, yəni Fatimilərdən olan Ubeydilərin keçirdikləri məlumdur. Necə ki, bu barədə İmam Əl-Məqrizi, yəni Əl-Məvaiz vəl-İtibar bi zikr-il-xutut vəl-əsar adlı kitabında, Əl-Xutut adı ilə məşhur olan bu kitabında demişdir ki, وَكَانَ لِلْخُلَفَاءِ الْفَاتِمِيِّينَ فِي طُولِ السَّنَةِ اَيَّادٌ وَمَوَاسِمٌ وَهِيَ مَوْسَمُ رَاسُ السَّنَةِ وَمَوْسَمُ أَوَّلُ الْعَامِ وَيَوْمُ عَاشُرَى
ve mevludun nebi sallallahu aleyhi ve sellem ve mevludu Ali ibn Abi Talib radıyallahu anhu ve mevludul Hasan ve mevludul Hüseyin aleyhisselam ve mevludul Fatimatiz Zehra aleyhisselam ve mevludul Halifetul Hadir ve leyletu evvelur Recep ve leyletu nisfahu ve leyletu evvelu Şaban ve leyletu nisfahu ve mevsumul leyletir Ramazan ve gurratir Ramazan ve simatur Ramazan ve leyletul hatmi ve mevsumu idul fitr ve mevsumu idin nahir ve idul gadir ve kisvetu şita ve kisvetu sayf ve mevsumu fethil halic ve yevmun neyruz ve yevmul gitas ve yevmul milad ve hamisul adas ve eyyamur rukubat. El-Magrizi El-Hutud kitabında demiştir ki, Fatimi xəlifələrinin uzun sənələr, yəni uzun illər idarə etdikləri zaman çoxlu sayda bayramları və mövsümləri var idi ki, keçirdikləri. Bunlardan ilin başlanğıcı mövsümü və həmsinin ilin əvvəli mövsümü, həmsinin Aşura günü, Peyğəmbər sallallahu aleyhi ve sellemin mövludu günü, Ali ibn Abi Talib'in radıyallahu anhu, Allah ondan razı olsun, mövludu günü, Həsənin mövludu günü və Hüseynin, Allah hər ikisindən razı olsun, onun mövludu günü, Fatimə-i Zəhra, ona salam olsun, mövludu günü, hazır ki, yəni o dönəmdə mövcud olan xəlifənin mövludu günü, həmsinin Rəcəbin əvvəl gecəsi və orta gecəsi, ayın ortası gecəsi, həmsinin Şaban ayının əvvəlinci gecəsi və orta gecəsi, həmsinin Ramazan gecəsi, yəni Ramazanın başlanğıc gecəsi, Ramazanın əvvəli bayramı, ortası bayramı və son günü, son gecəsi daha doğrusu bayramı, həmsinin Fitr günü, yəni Ramazan bayramı mövsümü, həmsinin Qurban bayramı mövsümü, həmsinin Qədir günü, həmsinin qışın və yayın başlanğıcı günü, həmsinin Xəlicin fəth edilməsi, yəni Körfəzin fəth edilməsi bayramı, Novruz bayramı, Əl-Qitas günü, həmsinin Milad günü, həmsinin Adəs, Xəmisul Adəs bayramı, həmsinin Rukubat günləri o adlanan bayramları keçirilərdi. Əl-Məqrizi bütün bu bayramları və mövsümləri qeyd edərkən Peyğəmbər sallallahu aleyhi və səlləmin mövludu barədə keçirilməsini də qeyd etmişdir. Necə ki, yuxarıda bunu qeyd etdik. Həmsinin keçmişdə Misirin müftisi olmuş Şeyx Mühəmməd Buxayt Əl-Mutayi özünün, yəni Əhsənül Kələm Fimə Yətəəlliq Bis Sünnə Vəl Bidə Minəl Əhkəm adlı kitabında qeyd edərək demişdir ki, Ən əvvəl mən əhdəs tilkəl ihtifalət bil məvalidə siddə əyyü məvludun nəbi sallallahu aleyhi və səlləm və məvludu Ali və Fatimə vəl Həsən vəl Hüseyn radiyallahu anhum və məvludu xəlifətil hadir huvə əl-məyiz li dinillə və zəlikə fi sənəti isneyn və siddin bədə sələsəmiyə hicriyyə. Şeyx Mühəmməd deməli demişdir ki, Şeyx Mühəmməd Buxayt Əl-Mutayi kitabında demişdir ki, yəni bu 6 doğum gününü, yəni mövlud gününü keçirilməsi ilk dəfə, hansı ki bunlar Peyğəmbər sallallahu aleyhi ve sellemin mövlud günüdür və Əli, Fatimə, Həsən və Hüseynin və həmsinin o hazırki xəlifənin mövlud günüdür. Bunu ilk dəfə Əl-Muaz Lidinilləh adlı birisi keçirmişdir və bu da hicrətin 362-ci ilində baş vermişdir. İbn-i Kəsir Rahimahullah Əl-Bidayə və Nihayə kitabında
Deməli, bunları qeyd edərkən demişdir ki, وَقَدْ كَانَتْ مُدَّتْ مَلِكَ الْفَاطِمِيِّينَ مِيَتَيْنِ وَسَّمَانِينَ السَّنَا وَكُسْرًا فَسَارُوا كَأَمْسِ الزَّاهِبِ كَأَنْ لَمْ يُغْنُوا فِيهَا وَكَانَ أَوَّلْ مِنْ مَنْ مَلِكْ مِنْهُمْ الْمَهْدِي وَكَانَ مِنْ سَلِيمِيَّةِ هَدَّاد وَكَانَ يَهُودِيًّا فَدَخَلَ بِلَادِ الْمَغْرِبِ وَتُسَمَّى بِعُبَيْدُ اللّٰهِ وَدَّعَى أَنَّهُ شَرِيفُ عَلَوِيُّ فَاطِمِي وَقَالَ أَنْ نَفْسِهِ إِنَّهُ مَهْدِي İbn-i Kesir El-Bidaye ve Nihaye kitabında demiştir ki, bəs Fatimilerin padişahlıq dönemi 280 ildən bir artıq çekmiştir, olmuştur ve elə bil ki onlar dünən getmişler ve elə bil ki onlar yani olmamışlar yani elə zənn edilir ki onlar olmamışlar ve onlardan ilk olarak padişahlıq edən El-Mehdi adlı birisidir ki o da Selimiye Haddad qəbiləsindəndir və o Yahudi idi, deməli Məğrib ölkəsinə daxil olmuşdur və adına Ubeydullah demişdir və həmçinin özünün şərəfli bir nəsildən olduğunu iddia etmişdir. Güya ki əlinin Fatimənin nəslindəndir və həmçinin özü barədə onun özünün Məhdi olduğunu demişdir, iddia etmişdir. Bundan sonra İbn-i Kəsir sözünə davam edərək demişdir ki, وَقَدْ رَاجٍ لِهَذَا الدَّاِي كَزَّبْ مَفْتَرَاهُ ف۪ي تِلْكَ الْبِلَادِ وَوَازَرَهُ جَمَعَتْ مِنَ الْجَهَلَ وَسَارَتْ لَهُ دَوْلَتْ وَسَوْلَ وُسُولَ سُمَّ تَمَكُّنْ اِلَى اَنْ بَنَى مَد۪ينَ سَمَّهَا الْمَهْد۪يَّ نِسْبَةً اِلَيْهِ وَسَارَ مَلِكًا Muta'an yazhar raftu ve yantavi ala kufri mehdu. Ve İbn-i Kesir sözüne devam ederek demiştir ki, şeş yoktu ki, yani bu iddialar, bu iddiaçı yalancıydı ve o iftira atırdı bu ülkede ve hemsinin cahillerden bir cemaat onun başçılığını kabul etmiştir ve ona tabi olmuşlar ve hemsinin onun başçılığı ilə bir dövlət qurulmuşdur və hətta o dönəmdə, yəni El-Mehdiyyə adında özünə nisbət edərək adlandırdığı bir şəhər salmışdır və orada padşahlıq etmişdir və o rafiziliyi izhar etmişdir, həmsinin açıq aydın küfürü izhar etmişdir. Bundan sonra İbn-i Kesir demiştir. Summa kana min ba'dahu ibnahul qayyim Muhammed, summa ibnahul mansur İsmail, summa ibnahu el-ma'iz Ma'ad ve huve evvel men dakhal diyara Misr minhum ve buniyet lehu qahiratul mu'aziyye ve qasrani, summa ibnahu el-aziz Nizar, summa ibnahul hakim Mansur, summa ibnahu Tahir Ali, summa ibnahul Mustansir Ma'ad, summa ibnahu Musta'ali Ahmed, summa ibnahul Amir Mansur, summa ibnu ammahu Hafiz Abdul Majid, summa ibnahu Zafir İsmail, summa Faiz İsa, summa ibnu ammahu Al-Adid Abdullah ve huve ahirakum fe cümletuhum 14 meliken ve muddetuhum miyetani ve neyfu ve semanun sene. İbn-i Kesir sözüne devam ederek demiştir ki, sonra ondan sonra başçı hemen dövlette Qayyim Muhammed olmuştur onun oğlu, ondan sonra onun oğlu Mansur İsmail, ondan sonra onun oğlu El-Muaz Ma'd, hansı ki İlk dəfə o Misir ölkəsinə daxil olmuşdur onlardan və orada yəni Muaziyyə şəhərini, Qahirətu Muaziyyə şəhərini və iki qəsri
dikmiştir ve ondan sonra onun oğlu El-Aziz Nizar, ondan sonra onun oğlu Hakim Mansur, ondan sonra onun oğlu Tahir Ali, ondan sonra onun oğlu El-Mustan Sirmad, ondan sonra da onun oğlu Müstali Ahmed başçılar olmuşlar. Ondan sonra onun oğlu El-Emir Mansur, ondan sonra da onun emisi oğlu Hafiz Abdülmecid, ondan sonra onun oğlu Ez-Zafir İsmail, ondan sonra Faiz İsa, ondan sonra da emisi oğlu El-Adid Abdullah başçı olmuştur ve bu onların axırıncısıdır ve cümle olarak bütün olarak onlar 14 nəfər başçı olmuşlar ve başçılıq etdikleri bu dövlətdə onların müddəti 280 neçə il olmuşdur. Bundan sonra İbni Kəsir onları vəsf edərkən demişdir ki, وَقَدْ كَانَ الْفَاتِمِيُّمْ مِنْ اَغْنَ الْخُلَفَى وَأَكْسَرُهُمْ مَالًا وَأَجْبَرَهُمْ وَأَزْلَمَهُمْ وَأَنْجَسُ الْمُلُوكُ سِيرًا وَأَخْبَسَهُمْ سَرِيرًا زَهَرَتْ فِي دَوْلَتِهِمَ الْبِدْعَ وَالْمُنْكَرَاتِ وَكَسُرُ أَهْلِ الْفَسَادِ وَقَدْ إِنْدَهُمْ صَالِحُونَ وَقَلَّ أَنْ إِنْدَهُمْ صَالِحُونَ مِنَ الْعُلَمَاءِ وَالْعُبَّادِ وَكَسُرُ بِأَرْضِ الشَّامِ Nesraniye ve Duruzuye ve Heşişiye. Bundan sonra İbni Kesir demiştir ki, Fatimiler halifelerin en zenginlerinden ve en çok mal sahiplerinden idi. Hemsinin en çok büyüklü iddia eden ve hemsinin en çok zalim ve en çok necis olan başçılardan idi, həmçinin ən çox xəbis olan başçılardan idi ki, hansı ki dövlətlərində onlar bidətlər və münkər məsələlər izhar etmişlər, yayılmışdır çoxlu və o zaman fəsad əhli çoxalmışdır. Onların nəzdində salih olan alimlər və ibadət edənlər azlıq təşkil etmişlər və həmçinin onların idare etdiyi dönemdə Şam torpağında nəsranilərin, xəçpərəslərin və duruzların və həşişilərin sayı çoxalmışdır. İbni Kəsir Əl-Bidayə və Nihayə kitabı Darul Fikir çapı 12-ci cild 267-ci səhifədə. Hicrətin 665-ci ilində vəfat etmiş tarixçi, mühəddis Əbu Şammə, İmam Əbu Şammə özünün Ər-Ravdətəyn fi Əxbəri-Dəvlətəyn kitabında səhifə 202-ci səhifələrdə deməli Fatimilərdən Ubeydiləri qeyd edərək demişdir ki, El-Fatimiyyin, El-Ubeydiyyun, Əzharu linnəsi ennəhum şurafəul Fatimiyyun, Fəməlikul biləd, Və qahirul ibəd, Və qəd zəkərə cəmaat min əkəbirul uləmə, Ennəhum ləm yəkunu lizəlikə əhlən, Və lə nəsəbəhum səhihə, Bəlil mə'rufu ennəhum bənu Ubeyd, وكان والد عبيد هذا من نسل القداح الملحد المجوسي. İmam Əbu Şammə demişdir ki, Fatimilər və Ubeydilər insanların arasında izhar özlərinin, yəni şərəfli bir nəsildən olduğunu izhar etmişlər və ölkələrin başçıları olduğunu və qulların, yəni insanların ən şərəfliləri, başçıları olduğunu izhar etmişlər. Lakin böyük alimlərdən cəmaatın qeyd etdiyinə görə onlar əslən bunun əhli olmamışlar və onların da nəsəbləri, yəni şərafətli
nesillerden olmasını iddia etmeleri sahih değildir. Eksine onlar Beni Ubeyd qəbiləsindən olmaları ilə məşhurdurlar ki, onların ataları Ubeyd adında birisi olmuşdur. O da, yəni mülhid, yəni ateist, Allaha inanmayan məcusi Əl-Qəddahın nəslindən olmuşdur. Bundan sonra İmam Əbu Şammə demişdir ki, وَكَانَ عُبَيْدُ اللّٰهِ هَذَا زِنْدِيقًا خَب۪يسًا اَدُوًا لِلْاِسْلَامِ مُتَظَاهِرًا بِالتَّشَيُّ مُسْتَتِرًا بِهِ هَر۪يسًا عَلَى اِزَلَةِ الْمِلَّ الْاِسْلَامِيَّ قَتْلُ مِنَ الْفُقَهَا وَالْمُهَدِّسِينَ جَمَاعَةُ كَسِيرًا وَكَانَ قَسْتُهُ اِدَامَهُمْ مِنَ الْوُجُودُ لِيَبْقَ الْعَالَمْ كَالْبَهَائِمِ لِيَبْقَ الْعَالَمْ كالبهايم ليتمكن من إفساد الأقايدهم ودلالتهم والله متم نوره ولو كره الكافرون. Bundan sonra İmam Ebu Şammə demiştir ki, demeli onun atası Ubeyd, o mülhid, ateist, mecusi, ateşperest, El-Qaddahın neslinden idi. Və o Ubeydullah da zındıq idi, xəbis idi və İslamın düşməni idi. Hansı ki şiyəliyi izhar edirdi və onu gizlədirdi. İslam ümmətini, millətini izələ etmək üzərinə həris idi və fəqihləri və fəqihlərdən və mühəddislərdən böyük çoxsaylı bir cəmaatı qətl etmişdir. Onun məqsədi onları eydam edib mövcudluğunu aradan qaldırmaq idi ki, aləm, yəni insanlar, cəmaat, heyvanlar kimi qalsınlar. O da, yəni əqidə, yəni fəsad əqidə yaymaq ilə və zəlalətini yaymaq ilə məşğul idi. Yəni bu istiqamətdə çalışırdı, lakin Allah öz nurunu tamamlayacaqdır, hətta kafirlər bunu istəməsə də. İmam Əbu Şammə Ər-Rəvdətəyn fi əxbəri dəvlətəyn kitabı səhifə 200-202. Görüldüyü kimi bu şəxslər, yəni Fatimilər, yəni ən xəbis tarixçilər tərəfindən ən xəbis, ən pis vəzinlərlə, sözlərlə vəsf edilmişlər və onların bu fəaliyyəti tarix ərzində ümumən İslama qarşı olmaqla və alimlərin öldürülməsi və bidətlərin yayılması istiqamətində çalışmaları olmuşlar. Həmçinin Əl-Qadi Əl-Bəqlani Rahimahullah Kəşful Əsrar və Hətqul Əstar kitabında onların barədə demişdir ki, Hum qovmun yazharuna rafda və yubtinuna kufral məhda. Demişdir ki, onlar elə bir qövm idi ki, rafizliyi ishar edirdilər və batində isə açıq aydın küfrü gizlədirdilər. Yəni küfr üzrə idilər, küfr içində idilər. Həmçinin Şeyxul İslam İbni Teymiyyəyə onlar barədə soruşulduğu zaman cavab vermişdir ki, بِأَنَّهُمْ مِنْ اَفْسَدِ النَّاسِ وَمِنْ اَكْفَرِ النَّاسِ وَاَنْ مَنْ شَهِدَ لَهُمْ بِالْاِيمَانِ وَالتَّقْوَى اَوْ بِالسِّحَّةِ النَّسَبِ فَقَدْ شَهِدَ لَهُمْ بِمَا لَا يَعْلَمْ وَقَدْ قَالَ اللَّهُ عَزَّ وَجَلْ وَلَا يَكْفُوا مَا لَيْسَ لَكَ بِهِ اِلْمٌ اِنَّ السَّمْعَ وَالْبَصَرَ وَالْفُوَادَ كُلُّنْ اُلَٰئِكَ كَانَ عَنْهُ مَسْئُولَ. İbn-i Teymiyyə rahimahullah demişdir ki, onlar insanların ən fasiqlərindən və ən kafirlərindən biri idilər və kim onların imanına
təqvasına şahidlik edərsə veya onların nesebinin səhi olmasına şahidlik edərsə bilsin ki o bilmədiyi şey üzərinə şahidlik etmiş olur və uca Allah bu barədə ondan soruşacaqdır. Necə ki uca Allah İsra surəsi 36-cı ayədə demişdir ki haqqında məlumatın olmadığı bir işin dalınca getmə. Çünki qulaq, göz və ürək bunların hamısı sahibinin əməlləri barəsində sorğu sual olunacaqdır. Bundan sonra Şeyxülislam İbn Teymiyyə sözünə davam edərək demişdir ki, وَقَالَ تَعَالَى اِلَّا مَنْ شَهِدَ بِالْحَقِّ وَهُمْ يَعْلَمُونَ Uca Allah demişdir ki, müşriklərin onu, yəni Allahı, qoyub yalvardıqları tanrılar şəfayət verə bilməzlər. Mənasını bilərək haqqa şəhadət verənlər isə istisnadır. Əz-Zuxruf surəsi 86-cı ayə. Bundan sonra İbn-i Teymiyyə rahimahullah demişdir və cümhurul ümmə yat'an fi nəsəbihim və yəskuruna ənəhum min əvlədil məcus əv yəhud və həzə məşhur min şəhadəti uləməyi tavayif minəl hənəfiyyə vəl malikiyyə və şafiiyyə vəl hənəbilə və əhlil hədis və əhlil kəlam və uləməul nəsəb və ammətə və qeyrihim. İbn-i Teymiyyə demişdir ki, ümmətin cümhuru, yəni çoxluğu onların nəsəbinə tənə etmişdir və qeyd etmişlər ki, onlar məcusilərin və ya yahudilərin evladlarındandır, nəslindəndir. Və bu məşhurdur. Deməli, hənəfilərdən, malikilərdən, şafiilərdən, həmbəlilərdən, əhli hədisdən, əhli kəlamdan, nəsəb alimlərindən və ümumən alimlərdən və başqalarından sabitdir ki, məşhurdur ki, onlar bununla şahidlik etmişlər, yəni buna şəhadət vermişlər. Şeyxülislam İbn-i Teymiyyə rəhiməhullah Məcmul Fətava 35-ci cild 128-ci səhifədə bunu qeyd etmişdir. Həmçinin Əli Məhfuzun Əl-İbdə Fi Mədar-Əl-İbtidə kitabının 251-ci səhifəsində və Ət-Tüveycirinin Əl-Bidətü Həvliyyə kitabının 137 və 257-ci səhifələrində və Misir ölkəsinin müftisi, keçmiş müftisi Muhammed İbni Buhayted Mutayyinin Əhsənül Kələm Fimə Yətəəlliq Biz Sünnə Vəl Bidə Əminəl Əhkəm kitabında 44-cü səhifədə qeyd edilmişdir ki, deyilmişdir ki, Ən əvvəl mən əhdəsəl məvalid fi Misril Fatimiyyun və hum minə şiyyə ər-ravafid və zəlikə fil qarnil rabi əl-hicri fəbtədəu sünnəti məvalid və hiyə əl-məvludu nəbəvi və məvludu Əli ibn Əbi Talib və məvludu Fatiməti Zəhra və məvludu Həsən və Hüseyin və məvludu Xəlifətül Hadir. Deyilmişdir ki, Misirdə ilk dəfə mövlud keçirməyə başlanmışdır, Fatimilər başlamışlar və onlar rafizi şiyələrdən idilər və bu da hicrətin 4-cü əsrində baş vermişdir və onlar mövlud bidətlərini gətirmişlər, etmişlər. Bu da Peyğəmbər sallallahu əleyhi və səlləmin mövludunu keçirmək, Əli ibn Əbi Talibin, Fatiməti Zəhranın, Əl-Həsən və Hüseynin və hazırki xəlifənin mövludlarını, yəni ad günlərini keçirilməsi idi. Həmçinin tarixçi Əbu Şammə özünün Əl-Bayis Ələ İnkar Əl-Bidə Əvəl-Həvayis kitabında, yəni
Peygamberin mevludunun kesirilmesi, bidət olarak kesirilmesi ilk dəfə Mosul şəhərində kesirilmesini vəsf edərkən, qeyd edərkən demişdir ki, Və kana əvvəl mən fəalə zəlikə bil Mosul Şeyx Umar ibn Muhammed el-Mullə Əhədus Salihin el-Məşhurin və bihi iqtədə fi zəlikə sahibu İrbil və qeyrəhu rahimahumullahi ta'alə. Demişdir ki, ilk dəfə Mosul şəhərində bu əməli, yəni mövludu keçirən Ömər ibn Muhammed Molla adlı bir şeyx olmuşdur və o da məşhur salihlərdən biri idi və Ərbil şəhərinin sahibi, başçısı və başqaları bu əməldə ona tabi olmuşlar. Allah onların hamısından rəhmət etsin. Həmçinin bu barədə, yəni Əli Məhfuz özünün Əl-İbdə fi Mədaril İbtidə kitabında demişdir ki, Və əvvəl mən əhdəsəl məvlud ən-nəbəvi bil-mədinəti İrbil, Məlik Əl-Muzaffər Əbu Səid, Filqarni Səbi demişdir ki, ilk olaraq Peyğəmbərin mövlud mərasiminin bidət olaraq, yəni yenilik olaraq keçirən İrbil şəhərində, Ərbil şəhərində Məlik Muzaffər Əbu Səid olmuşdur ki, bu da yəni hicrətin 7-ci əsrində baş vermişdir. Görüldüyü kimi, Ümumiyyətlə bu barədə məlumat çoxdur, həddindən artıq, yəni alimlər arasında, alimlərin kitablarında bu barədə məlumat həddindən artıq çoxdur. Lakin biz burada yalnız bunları qeyd etməklə kifayətlənirik ki, bu söhbətimiz, bu dərsimiz çox da uzun alınmasın. Həmçinin ümumiyyətlə mövlud barədə, Mövlud keçirmək barədə ümumiyyətlə bəzi alimlər də bu barədə söz demişlər, ümumiyyətlə bu barədə bəzi alimlərin dediklərinə də müraciət edək. Məsələn, Şeyxülislam İbni Teymiyyə rahiməhullah bu barədə demişdir ki, İnnə həzə ləm yəfəluhu sələf məl qiyamil muqtədə ləhu və ədəmul mani fihi və ləukənə həzə xeyrən məhdən او راجها لكان السلف رضي الله عنهم احق به منا فانهم كانوا اشد محبه لرسول الله صلى الله عليه وسلم وتعظيما له منا وهم على خير احرص شيخ الاسلام ابن تيميه رحمه الله demiştir ki selef bu ameli etmemiştir ve onlar Buna etməyə qalxmamışlar, yəni buna icra etməmişlər və həmçinin buna etməyə mane olan da o vaxtı yox idi. Və əgər bu əməldə xeyr olmuş olsaydı və ya racih olmuş olsaydı, onda sələf Allah hamısından razı olsun bunu edərdi və onları bunu etməkdə bizdən daha haqq sahibi idilər və onlar Peyğəmbər sallallahu aleyhi və səlləmi Bizdən daha çox sevirdilər, sevmişlər və ona təzim etmişlər və həmçinin xeyirləri aramaqda bizdən daha həris olmuşlar. Şeyxülislam İbni Teymiyyə, Rəhiməhullah, İqtidau Sıratıl Müstəqim kitabı 2-ci cild 615-ci səhifə. Həmçinin İmam Tacuddin Əl-Fakihani, Rəhiməhullah, Əl-Muvarid fi Əməl-il-Məvlud kitabının 20-ci səhifəsində demişdir ki, Lə ələmu li həzəl-məvlud əslən fi kitabi və lə fi sünnə və lə yungalu əməluhu ən əhədin min uləməyil ümmə və ləzinəhumul qudvə fi ddin əl-mütəməssikun bi əsəril-mütəqəddimin. İmam Tacuddin Əl-Fakihani demişdir ki, əslən bunun kitabda və ya sünnədə dəlilinin olmasını, mövludun olmasının əslən dəlilini bilmirəm və bu da
ümmetin alimlerinden heç birinden əməl etməsi barədə nəql edilməmişdir. Hansı ki onlar bu dində şəksiz ki ibrət və nümunə mənbəyidirlər ki, hansılar ki onlar mütəqəddim alimlərin, yəni özlərindən əvvəlki qədimdə olanların izlərinə tabi olmuşlar, onların izi ilə getmişlər. Hafiz İbn Həcər Əl-Əsqalani demişdir ki, Əslu əməlil məvlud bidə və ləm tənqul ən əhədin minə s-saləfi s-salih minəl quruni s-sələsə. İbn Həcər Əl-Əsqalani rahiməhullah demişdir ki, əslən məvluda əməl etmək bidəətdir və bu üç fəzilətli nəsildən olan sələfi s-salihindən heç bir kəsdən nəql, bu barədə xəbər nəql olunmamışdır. Həmçinin Hafiz Əs-Səxavi demişdir ki, və əməlül məvludu şərif ləmi yəngul ən əhədin minə sələfi salih fil quruni sələsəl fadilə və innəmə hədəsə bəad. Hafiz Əs-Səxavi demişdir ki, məvludu şərifə əməl etmək üç fəzilətli nəsildən olan sələfi salihlərdən heç bir kəsdən bu barədə xəbər nəql olunmamışdır, rəvayət olunmamışdır. Bu hadisə, yəni bu əməl bundan sonra, yalnız bundan sonra baş vermiş, yəni bu üç nəsildən sonrakıların dönəmində, nəsillərin dönəmində baş vermişdir. Hər iki nəql, yəni İbn Həcər, Əl-Əsqalani və Əs-Səxavinin sözləri Əs-Salihinin Subulul Huda və Rəşad kitabından nəql edilmişdir. Birinci cild 439-cu səhifədə. Həmçinin Şeyx Zahiruddin Cəfər Əl-Tərminiti Rahimahullah demişdir ki, Həzəl feyl Ləm yəqa fi sadril əvvəl minə sələfi salih məə təzimihim və hubbihim linnəbiyyi sallallahu aleyhi və səlləm iizəmən və məhəbbətən lə yəbluq cəmi'nə vahid minhum və lə zərrətən minhu. Demişdir ki, bu əməl, yəni mevlud, ilk əsrlərdə olan sələfi salihdən əslam nəql edilməmişdir, gəlməmişdir. Bununla belə onlar Peyğəmbər sallallahu aleyhi ve sellemi daha çox təzim etmiş və daha çox sevmişlər və onların bu sevgisi və təzimi bizim ümumən hər birimizin yəni sevgisi və Peyğəmbərə təzim etməsi onların təziminə və sevgisinə çatmaz, hətta ondan bir zərrəsinə də çatmaz. Həmçinin Şeyx Muhammed İbni Əbdüssalam Şəqiri Rahimahullah özünün Əs-Sünən və Mübtədiət kitabının 138 və 139-cu səhifələrində demişdir. Fəttəxəzə məvludəhu məvsumən və ihtifəl bihi bid'a munkara və dalala ləm yuraddu biha şər'u və la aqlu və ləu kana fi həzə xeyrun keyfə yuxfəl anhu Əbu Bəkir və Umər və Osman və Əli və sayru səhabə və tabiun və tabiuhum və l-əyimmə və ətbəuhum. Şeyx Muhammed ibn Abdüssalam Şəqiri Rahimahullah demişdir ki, mövludu mövsüm olaraq keçirmək və onu yəni bayram kimi keçirmək əslən münkər olan və zəlalət olan bidətlərdəndir və bu barədə nə şəriətdə bir dəlil gəlmişdir, nə ağılda buna müvafiq olmuşdur və əgər bunu etməkdə xeyir olmuş olsaydı, onda necə ola bilər ki, Əbu Bəkir,
bundan gafil qalmışdır. Ömər, Osman, Əli və başqa sahabələr, tabiinlər və onlara tabi olanlar və imamlar və onlara tabi olanlar bundan qafil olmuşlar, yəni bundan xəbərsiz olmuşlar. Həmçinin Hafiz İbn Rəcəb rahimehullah özünün Fədlu İlmus Sələf Ələ İlmul Xələf kitabında 31-ci səhifədə demişdir. Fə əmmə mə ittəfəqus sələf ələ tərkihi fələ yəcuzul əməl bihi liənnəhum mə tərəkuhu illə ələ ilmun ənnəhu lə yəməl bihi. Hafiz İbn Rəcəb demişdir ki, amma sələfin tərk etməsində ittifak etdiyi şeyləri əməl etmək caiz deyildir. Çünki onlar əməl etmədikləri şeyi, yəni onların tərk etdiyi şeyi yalnız onlara, yəni əməl etmək olmaz. Yəni onlar bilirdilər ki, bu şeydə xeyir yoxdur və bu səbəbdən də onu tərk etmişlər. Bu barədə də ümumiyyətlə rəylər çoxdur, alimlərin fikirləri çoxdur. Biz yalnız 7 alimin fikrini qeyd etməklə yenə də burada inşallah kifayətlənirik və düşünürük ki, bunları qeyd etməyimiz də bu barədə fikrin yaranmasına kifayət edər. Həmçinin mövlud keçirməyin bidət olması və keçirməyin caiz olmaması barədə müasir alimlərin də fətvaları vardır. Əsrimizin, yəni alimlərinin də fətvaları vardır. Bu barədə məsələn alimlərdən Muhammed İbrahim Ali Şeyx, İmam İbni Baz, İbni Useymin, Şeyx Albani, İbni Cibrin, Əl-Fəvzan, Ər-Racihi və başqa alimlərin də fətvaları vardır ki, bu əməl, yəni mövlud bidətlərdəndir və onlardan və bu əməli keçirməkdən çəkinmək lazımdır və onu tərk etmək, əməl etməkdən daha fəzilətlidir. Çünki bu əməl bidətlərdəndir və bütün bidətlər də Peyğəmbər sallallahu əleyhi və səlləmin vəsf etdiyi kimi zəlalətdir və zəlalətlər də cəhənnəmdədir. Beləliklə, bu məsələdən, yəni bunları qeyd etməklə kifayətlənirəm və sonda da Rəbbimiz Uca Allaha həmd sana edirəm və Peyğəmbərimiz Muhammed Mustafa sallallahu əleyhi və səlləmə, onun əhli beytinə və bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əssalamu aleykum və rahmetullahi və bərəkətuhu.